Hər vaxtınız xeyir, yutu kanal izləcilərim. Salam. Hazırda biz Masazır qəsəbəsindəyik. Masazır qəsəbəsində belə bir altı qaraş, iki mərtəbəli, iki otaqlı həyət hey, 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 evdə yer verməyəcəm sizlərə. Yerləşməsi haqqında məlumat verim. Bu gördüyünüz qabaq istiqamətdə 569 nömrə marşrut gedir, Hakim Abbas küçəsidir. Yan yərə əhətdəsi gördüyünüz kimi tam yaşayışlı. Evin təmirilə təzə başlasıb. Təmirdən sonra yaşayışlı olub qazı suyu şü, qazı sistemi də tam var. O görə də şey qaz səhvəcə quraşdırılıb, birsə də işıq səhvəcə var. Çox sakit, havası təmiz olan bir yerdə yerləşir. Qiymət videonun sonunda deyiləcək, sonra qəzə məsləhət tövsiyə edərdim. Hətta sus ayaq hazı da burdadır. Trapı var, su yağışlıqına getməsi üçün. Ev yerdən gördüyünüz kimi 2 metrə yaxın hündürlükdədir. Darvazanın üstü belə bir tam örtüyünə yığılıb. Evin təmiri çox gözəldir. Altında garajı var. Altında əlavə belə bir köməkçi sahəsi var. Nazımxu gələcəkdə burana əl damı kimdə istifadə edə bilər. Döşəməsi də gördüyünüz kimi tam etdi. Çox səliqəli və keyfiyyətli işlənib. Nağd satılır. Əsas vurğunun ki, nağdsıqlıdır. Bizə kreditlə həyət evləri olmur. Kombi xəttinin çıxış hissəsi bura verilib bu xəttdə elektrik cərəyanıdır, kombiyə aid olan yerdir. Evin üz görünüşünü görürsünüz. Yaxınlığında təzə orta məktəb də var. Böyük bir məktəb inşa olunur. Bu belə bir həyətə baxın, qonaq otağın pəncərəsidir. Dağlıoğlu evinin içində. Demli hissəsindəyəm hazırda. İçəri xüsusi olaraq qonaq otağını göstərəcəm sizlərə güzel qonaq otağımız var. Evin ümumi kvadratı 50 kvadrat yaxındır. Amma alt üst hesablananda çox olur. Belə bir qonaq otağıdır. Burada TV stend üçün yer qoyulub. Televizor üçün zəryan xəttidir, antena çıxış xətti verilib. Bu bir pəncərəsi var. Bu da kədə çəkilib. Və əsaslı qoşa daşına tikilib. Tam keyfiyyətlidir. Bu otağa baxdıq. Və sizə bu hissədə yataq otağını göstərəcəm. Belə bir yataq otağı var. Döşəmə laminatdır. Evin bütün döşəməsi laminatdır. Allah məhəryə verməsin. O qədər qısaça gözəl bir həyət idi. Xidmətləri bir həyət idi. 2 otaq, 6 qaraj. Və burada da hamam otağıdır. Burada da hamam otağı var. Qozun üçün hamam otağı eğilsin, aşağıda garajdan əlaqə olan boş yer yaratmaq mümkündür. Bu evin qiyməti ilkin olaraq 36000 manat deyilir. Və bu da mətbəxi deyim. Mətbəxdə pəncərəsi birbaşa həyətə baxır. Evin bütün otaqları işıqlıdır, gördüyünüz kimi. 36000 manat deyilir. Qiymətdə də yerində baxandan sonra endirim əldə olacaq. Son növbədə izlədiyiniz üçün təşəkkür edirəm. Instagram'a ve YouTube kanalımıza da abone olmayı unutmayın.